Deməli təxminən 7 il bundan öncə bir nəfər tələbə yoldaşım bir masa arxasında mənimlə oturan tələbə yoldaşım cinsiyyəti, milliyyəti ərəb olan Riyad şəhərindən olan bir ərəb tələbə yoldaşım tanışlıq üçün məndən soruşdu ki, hansı ölkədənsən? Dedim ki, Azərbaycanlıyam və mən bununla fəxr edirəm ki, Azərbaycanlıyam, xüsusən də müsəlmanam. Dedi ki, nə? Azərbaycan? Yəni ki, Azərbaycan heç kəsə məlum olmayan bir yer, üçüncü millət kimi tanınan bir millət və s. bu cür. Lakin mən onu cavabsız qoymadım. 5 dənə cavab verdim. Bir-birindən gözəl cavablar. Birincisi, Allah subhanahu teala buyurur ki, İnnəmə əkrəməkum indəllahi ətqakum. Allah dərgahında sizin ən şərəfiniz, Allaha ən yaxın olanınız Allahdan ən çox qorxanınızdır. Sən demək istəyirsən ki, mənim qəlbimə girmişsən, sənin Allah qorxunun mənim təqvamdan daha çox olduğunu bilirsən. Bu bir. İkincisi, yanımda oturmuşsan, sənin öz ana dilində mühazirə gedir. Mən çatdırıb yazıram, sən isə məndən köçürürsən. Üçüncüsü, qiymətlərimizdə fərqlər yerlə göy arası qədər fərq var. Xüsusən də ərəb qrammatikasından 10-15 dərəcə qiymətdə fərq var. Nə ilə fəxr edirsən? Heç öz dilini yaxşı bilmirsən. Dördüncü, Azərbaycanın İslam alimləri olub. Bunun birinin bir çox alimlər olub. Bunlardan yalnız birini, hədis aliminin, bu alimin kağıdı hədis kitablarında, xüsusən də Mustalah hədis kitablarında qeyd olunur. Deməli, Tədribir Ravi kitabında deyilir ki, Əbu Bəkr Əl-Bərdici Əl-Bərzəyi adlı alim olub. Bərdic Azərbaycanda Bərdə tanıyırsınız. Bərdənin yaxınlığında yerləşən bir yer adıdır. Və bunu da Tədribura 1-2-1. cild 238-ci səhifədə qeyd edib. Azərbaycan sözünü də orada qeyd edib ki, Azərbaycanın Bərdə şəhərinin yaxınlığındakı bir yerdir. Və nəhayət 5-ci axırıncı cavab Azərbaycanın adı Səhih Buxari və Müslimdə hədisdə qeyd edilib. Əbu Osman rəvayət edir ki, biz Utbə ibn Farqadla Azərbaycandaydık, Ömərin məktubu gəlib bizə çatdı. Buxari Müslimdədir bu hədis. 5-ci cild 2193-cü hədis və 3-cü cild 1642-ci hədis. Və başqa bir hədisdə Məcmu-i Zəvaid əsərində, bu da səhih hədisdir. 2-ci cild 158-ci səhifədə deyir ki, İbn-i Ömər radiyallahu anhına, mən 4 ay yaxud 2 ay Azərbaycanda oldum, namazlarımı 2-2 qəsr etdim. İndi göstər görüm, hansı hədisdə milyonlarla, heç olmasa zəif hədis olsun, Riyadın adı var. Bu cür əxlaqla cavab verə bilərsiniz. Ancaq səni belə olasan, belə olasan, filan şey, bu cür nə? Əxlaqsızlıq etməyin. Xüsusən də İslamı hələ yaxşı dərk etməyənlərə qarşı.